zamanlar ucar deyəndə göz işlədikcə uzanan şoranlıqlar, yayda amansız istilərin tüğən etdiyi, qışda isə palçıqlı dar küçələri ilə insanları bezdirən geridə qalmış bir rayonun obrazı canlanırdı. Ölkəmizdə regionların sosial-iqtisadi inkişafı səviyyəsində aparılan məqsədyönlü siyasət ucar rayonunun da simasını dəyişərək onu gənc və modern bir əyalət şəhərinə çevirib desək, mübaliğə etmiş olmarıq. Rayonda aparılan abadlıq və quruculuq işləri, salınan yaşıllıqlar və geniş yollar, çirkəb suların axıdıldığı üfunətli üstü açıq kanalların müasir kanalizasiya sistemi ilə əvəzlənməsi, sakinlərin istifadəsinə verilən müasir tələblərə cavab verən sosial obyektlərin sayının ilbəil artması ucarın simasını dəyişən başlıca amillərdəndir. Ən müasir texniki vəsait və invertarla təmin olunmuş ucar şəhər poliklinikası və uşaq xəstəxanası, eyni zamanda 4 korpuslu 2 mərtəbəli mərkəzi rayon xəstəxanası son zamanlar istifadəyə verilmiş, həm müasir memarlıq üslubu ilə, həm də genişliyi və xəstələrə göstərilən xidmətlə fərqlənən obyektlərdən biridir. Bir zamanlar ən adi xəstəliklərlə bağlı qonşu rayonlara müraciət edən Bakıya üz tutan ucarlılar artıq öz rayonlarında düzgün müalicə ala biləcəklərinə tam əmindirlər. Xəstəxana və poliklinikada rentgen, laboratoriya, ultrasəs müayinəsi, fizioterapiya, göz xəstəlikləri, burun, qulaq, stomatologiya şöbələri fəaliyyət göstərir. 781 tibb işçisi, o cümlədən 83 nəfər ali təhsilli həkim, 2 kənd xəstəxanası olmaqla 22 tibb məntəqəsində insanların sağlamlığına xidmət göstərir. Bizimlə söhbətində rayonun mərkəzi xəstəxanasının baş həkimi Zeynal Bayramov bildirdi ki, son illər yüksək ixtisaslı peşəkar həkimlərin rayon mərkəzi xəstəxanasında işə cəlb olunması üçün ciddi işlər görülüb. Son bir ildə 20-dən çox yüksək peşəkar həkim işə götürülüb. Rayonda dəqiq və düzgün müayinə üçün EXO müayinəsi fəaliyyət göstərir. Hər il Milli Onkologiya İnstitutunun yüksək ixtisaslı mütəxəssisləri əhalini müayinə etmək üçün rayona dəvət edilir. İldə bir dəfə qan vermə aksiyası keçirilir. Səhiyyəyə göstərilən diqqət qayğı bugün möhtərəm cənab prezident tərəfindən həyata keçirilir və bunun bariz nümunəsidir ki, həmin diqqət qayğıdan bizə də pay düşmüşdür. Ucar Mərkəzi Rayon Xəstəxanasından səhiyyə ilə bağlı rayon mərkəzində bütün binalar yenidən tikilib istifadəyə verilmişdir. Və şəxsən cənab prezidentin özü tərəfindən həmin binaların açılışı olmuşdur, öz xeyir duasını vermişdir. Biz və görürük ki, bunun nəticəsində bizim həm öz rayonumuzun əhalisi paytaxta və digər başqa qonşu rayonlara tibbi yardım üçün müraciət etmirlər, yəni öz xəstəxanamızdan müalicə alırlar. Və buna görə mən səhiyyə işçilərinin adından, rayon səhiyyə işçiləri adından cənab prezidentə öz minnətdarlığımızı bildiririk. Sağlamlıq insanların bir-birinə arzuladığı ən qiymətli nemətdir. İnsanlar sevdiklərinə, əzizlərinə, Allahın bu əziz nemətinə arzu edirlər. Biz də sizə elə bu əziz gündə sağlamlıq arzu edirik. Çalışın, sağlamlığınızı qoruya biləsiniz. Gültəkin Əliyeva, Elşən Qəniyev, Kamil Quliyev, Dünya TV.